CBC FM dinləyicisi studiyada Bəxtiyar Həsənovdur. Turizm Azərbaycanın ən önəmli qeyri-neft sektorundakı inkişaf edən potensial sahələrindən biridir. Təəssüf ki, pandemiya dövründə ciddi zərər görmüş sahələrdən biri də məhz turizm sahəsi oldu. Azərbaycanın təbii sərvətləri, rəngarəng iqlimi, zəngin tarixi mədəni irsi turizmin inkişafına və ölkəyə daha çox turistin cəlb edilməsinə imkan yaradır. Turizm sahəsi həm regionların inkişafı, həm də ölkənin iqtisadi potensialının möhkəmlənməsi, Azərbaycanın imici dünyaya inteqrasiyası üçün çox mühüm bir vasitədir. Hazırda bu sahədə mövcud vəziyyətlə bağlı daha ətraflı Dövlət Turizm Agentliyinin sədrinin müşaviri Kənan Quluzadə danışacaq. Kənan müəllim, sizi CBC FM-də salamlayırıq. Hər vaxtınız xeyir. Təşəkkürlər. Kənan müəllim, son 3 ildə Azərbaycanda turizm sahəsinin vəziyyətini necə qiymətləndirirsiniz və hazırda bu sahədə canlanma müşahidə olunur mu? 3 il çox belə bizim sahəmizdə maraqlı və qeyri-stabil bir dövr oldu əslində. Yəni 2019-cu il Azərbaycan turizmi rekord nəticələr göstərdi. Ölkəmizə gələn, ümumi gələn xarici vətəndaşların sayı 3 milyon 200 min təxminən insan təşkil etdi. Gələnlərin coğrafiyası çox geniş idi. Yəni ki, daha çox ölkələrdən Azərbaycana gəlməyə başlamışlar. Sonradan bilirsiniz, mart ayından etibarən, 2020-ci il mart ayından etibarən faktik olaraq 2 ildir ki, biz bu pandemiya dövründə indi artıq deyə bilərik ki, yaxınlaşmışıq post pandemiya dövrünə. Əziyyətlər çəkdik, çox ciddi böhran oldu. Demək olar ki, qlobal və Azərbaycan turizmi 4 dəfə gerilədi. Yəni, ümumi rəqəmlərdə götürsək, həm otelçilik, həm turizm şirkətləri, həm aviya şirkətlər, həm ümumi qonaqpərvərlik sahəsində fəaliyyət göstərən bütün qurumlar ötən ildən etibarən turizm bərpa edilməyə başlayıb faktik olaraq. İlk öncə, yəni turizmin lokomotivi Azərbaycanda və digər ölkələrdə də əlbəttə ki, bu daxili turizm oldu, daxili turizmin göstəriciləri artdı. Ötən ilin iyun ayının 10-undan etibarən Azərbaycan mərhələli olaraq bir sıra ölkələrin vətəndaşları və rezidentləri üçün hava vasitəsilə Azərbaycana gəlmə imkanları yaratdı. Belə ki, yəni ki, müəyyən şərtlərlə pasportlu, COVID pasportlu, PCR testi və s. ki, verməkdən Azərbaycana ilk olaraq Rusiya və Türkiyə vətəndaşlarına icazə verildi gəlməyə. Son 1-2 gün ərzində verilən qərarlarla, yəni ki, bu coğrafiya gənclərə artıq demək olar ki, Azərbaycana imkan verilir ki, dünya dövlətlərinin yarısının vətəndaşları gəlsin, təxminən 85 ölkənin vətəndaşlarına. Bu ölkələr arasında bizim ən prioritet bazarlarımız var. Sadaladığım Türkiyə, Rusiya. Bundan əlavə indi son açılanlardan, yəni Hindistan, Pakistan, İran, Kürdistan və s. Azərbaycanın ümumiyyətlə prioritet bazarları Avropa, Yaxın Şərq və Asiya istiqamətində biz həmişə bu bazarlardan turistləri daha çox cəlb edirik. Demək olar ki, bu istiqamətlərin hamısı açıqdır və biz çox belə optimistik belə yanaşar düşünürük ki, pandemiya əlbəttə ki, yenə də imkan versə, bu ilin nəticələri ötən ilki ilə müqayisə edəndə 50% çox olacaq, yəni ki, qonaqlarımızın sayı artacaq. Tam bərpa turizmdə əlbəttə ki, bu biraz daha uzun zaman tələb edəcək. Yəni ki, 2023-də ola bilsin ki, artıq 2019-un rəqəmlərinə daha çox yaxınlaşdı. Amma getdikcə bərpa olur, turizm özünə gəlir. Yəni, bilirsiniz, böhran şəraitində iş yerləri ikisi var idi ciddi şəkildə. Bu proses dayanıb və işə qayıtmaq prosesi artıq var. Biz onlayn təbliğatdan, marketindən ötən ilin may ayından etibarən qayıtmışıq canlı təbliğata, yəni ki, sərgilərdə iştirakdır, YouTube görüşlərinin keçirilməsidir, media turlar, info turlar və s. ki, bütün bu alətlərdən biz istifadə edərək bu çox ciddi rəqabət deməli şəraitində Azərbaycan turizmini qlobal bazara qaytarırıq. Əlbəttə ki, bizim indi əlimizdə olan ən mühüm yenilik, ən yeni məhsul və böyük bir məhsulumuz işğaldan azad edilmiş ərazilərimizdir ki, bu gələcəkdə böyük bir turizm destinasiyasına çevriləcək. Bunun üzərində artıq işlər aparılır və təbliğatı aparılır və biz görürük ki, bizim xaricdə keçirdiyimiz tədbirlər
çeşitli partnerlerimizle, tərəfdaşlarımızla keçdiyimiz tədbirlərdə bu marağı biz görürük və bilirik ki, Azərbaycan post-pandemiya dövründə qlobal bazara çox böyük bir yeniliklə qayıdır. Kənan müəllim, son dövrlər dünyada agroturizm və kənd turizmi daha çox əhəmiyyət kəsb etməyə başlayıb və bu baxımdan ölkəmizdə hansı işlərin görülməsi planlaşdırılır? Bu çox düzgün vurguladınız ki, bu istiqamətə maraq artmaqdadır. Bilirsiniz, urbanizasiya, yəni şəhərə köçmə, insanları biraz təbiətdən ayırıb, insanlar təbiətə qayıtmaq istəyirlər, insanlar fermer təsərrüfatında hansısa bir fəaliyyətdə olmaq istəyirlər, masterclasslar keçmək istəyirlər, belə deyək də, qovuşmaq istəyirlər təbiətə. Və bu agroturizm, kənd turizmi bu imkanları yaradır. Azərbaycanda da bu inkişaf edən bir sahədir. Dünən bir böyük bir tədbir oldu. Kənd təsərrüfatı Nazirliyi ilə, KOBİA ilə və s. Yəni ki, geniş bir seminar idi ki, orada kənd turizmi, agroturizm imkanlarını biz müzakirə edirdik. Əlbəttə ki, bu sahədə yəni dövlət və özəl əməkdaşlığı çərçivəsində Azərbaycanda bu sahədə də inkişaf olacaq və inkişaf artıq var. Müəyyən layihələr keçirilir, kənd evləri ilə bağlı ilkin, məsəl üçün, kənd evləri hazırlanıb, dövlət dəstəyi ilə artıq istifadə verilib. Bunların sayı da artacaq, yenə də coğrafiyası artacaq, yəni ki, bir neçə rayonu əhatə edəcək bu istiqamətdə olan deməli fəaliyyət və əlbəttə ki, perspektivli sahədir, maraq böyükdür. Tək Azərbaycanda deyil, ümumiyyətlə dünyada belə bir sahəyə maraq böyükdür və bu məhsulun da inkişafı Azərbaycanda davamlı olaraq etdiriləcəkdir. Kənan müəllim, azad edilmiş ərazilərə xarici turistlərin cəlb edilməsi ilə bağlı hansı layihələr planlaşdırılır? Azad edilmiş ərazilərin turizm potensialı çox böyükdür. Hal-hazırda biz ilkin mərhələdir ki, bu potensialın həm öyrənib sistemləşdirilməsi, konsepsiyaların qurulması, strategiyaların qurulması və s. ilkin sənədlər əlbəttə ki, var, amma tam, məsəl üçün, qərarlar veriləndən sonra əlbəttə ki, biz ictimaiyyətə daha detallı məlumat verə biləcəyik ki, hansı istiqamətdə nə olacaq. İlkin, məsəl üçün, dəyərləndirmələrimiz var. Bilirsiniz ki, artıq infrastruktur qurulub Qarabağda və Şərqi Zəngəzurda. Bu həm otelləri məsələdir, yəni ki, Şuşada iki otel, məsəl üçün, təhvil verilib, Ağdamda təməl qoyma oldu, şəhərlərin, regionların baş planlarına uyğun olaraq əlbəttə ki, bu otellərin tikintisi davamlı olacaq, həm dövlət strukturları, dövlət investisiyaları vasitəsilə, həm özəl investisiyaları vasitəsilə bu otellər tikiləcək, həm popüler turistik məkanlarda, həm vacib logistik mərkəzlərdəki yerləşdirmə obyektləri kimi fəaliyyət göstərilsin. Bundan əlavə digər infrastruktur, yolların çəkilməsidir, havalimanların qurulmasıdır və s. ki, bu böyük bir işdir. Mən Qarabağın turistlərə açılması üçün üç ilkin şərt var ki, bu ilk növbədə vurğuladığım deməli infrastruktur məsələsidir. İkinci məsələ təhlükəsizliyi məsələsidir ki, minalardan təmizlənmə və s. əsasən. Və üçüncü məsələ əhalinin geriyə dönüşüdür. Böyük dönüşdən sonra, qayıdışdan sonra, yəni ki, o turizm və qonaqpərvərlikdir və turistləri orada qəbul edən insanlar olmalıdırlar. Bu həm daxili, həm xarici turistə aid. Yəni bu məsələlər, bilirsiniz ki, Qarabağa artıq səfərlər etməyə başlayıb vətəndaşlarımız. Bu ilkin addımlardır əslində. Bu daha geniş olacaq. Biz düşünürük ki, 2025-ci ilə qədər sırf turistik səyahətləri nəzərə alsa, təxminən 1 milyon insan həm xarici, həm daxili turistlər işğaldan azad edilmiş ərazilərə səfər edəcəklər. Sırf turistik mən deyəndə səfərlərdən söhbət gedir. Müvafiq infrastruktur layihələrindən başqa, vurğuladığım kimi, bundan öncə dediyim kimi, təbliğat işləri də aparılır. Mövzular üzərində işlənilir, məsəl üçün, marşrutlar üzərində iş gedir ki, marşrutlar hansı mövzuya aid olsun, tək yolu marşrutu var, Qarabağ xanlar irsi marşrutu var, muğamdan bağlı, xalçalıqdan bağlı, mətbəxlə bağlı, müəyyən, məsəl üçün, regionların özünün artıq bəlli, deməli, klaster kimi mövzuları var, tutaq ki, Kəlbəcəri götürəndə biz düşünürük oradakı həm mədəni, həm təbiət
turizmi ilə yanaşı qış və sağlamlıq turizminin inkişafları araşdırılır orada. Şuşada məsəl üçün eyni istiqamətlərdir, Laçında qış turizmidir və s. Ağdamda işgüzar turizminin inkişafı, məsəl üçün dağ turizm deyilən var ki, çılpaq şəkildə hansısa bir dağıntılar saxlanılacaqlar ki, bu həm yetişən nəsillərə, həm də turistlərə nümayiş etdirilsin. Əhatə çox genişdir. Əhatə çox genişdir. Bir sal hazırda bu istiqamətdə, yəni ki, fəaliyyətimizin ən çox fokuslandığımız istiqamətimiz məhz Qarabağdır konkret olaraq. Müəyyən, məsəl üçün, Qarabağda ayrı-ayrılıqda nöqtələrdir, kəndlərdir, yaşayış, məsəl üçün, yerlərdir ki, su qovuşanla bağlı, məsəl üçün, müzakirələrimiz gedir, Tuğla, Hadrutla, Daşaltı ilə bağlı və s. Bu, doğrudan da ən çox fokuslandığımız istiqamət məhsibudur bizim. Kənan müəllim, dəyərli vaxtınızı ayırıb studiyamıza bağlanaraq sualları ətraflı cavablandırdığınız üçün təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun, Bəxtiyar bəy, uğurlar. Təşəkkürlər. Bizimlə telefon bağlantısında Dövlət Turizm Agentliyinin sədrinin müşaviri Kənan Quluzadə idi. CBC FM-i dinləməyə davam edin. Facebook və YouTube-da bizim CBC FM Azərbaycan səhifələrimizə abunə olun. 102.7 FM.